Neftçilər metrosuna yaxın Start İdman kompleksinin arxasında yeni 14 mərtəbəli binada bir otaqdan iki otağa düzəlmə mənzilimiz satışa çıxıb. Ümumi sahə 52 kvadrat, yerləşmə mərtəbəsi 8-ci mərtəbədir. Mənzilin qonaq otağıdır. Mətbəx qonaq otağının önündə yığılıb. Arakəsmə sürgülü şüşə ilə bağlanıb. Mətbəx mebeli tam yığılıb, aksesuarlar quraşdırılıb, hazır vəziyyətdədir. Döşəməsi qranit mərmər istipolla. Otaqların döşəməsi laminatdır. Digər otağı göstərim sizə. Mənzilin giriş qapısı, dəhlizi. Giriş qapısından sol tərəfdə kiçik bir dəhliz mebeli yığılıb. Sağ tərəfdə sanitar qovşaq yerləşir. Sanitar qovşaq bir yerdədir. Bütün aksesuarlar yığılıb hazır vəziyyətdədir. Döşəməsi qranit mərmər istipolla. Mənzilin yataq otağı, yataq otağının ölçüsü normaldır. Rahatçılıqla yataq dəsti yerləşdirmək olar. Pərdə lüstr asılıb. Yataq otağının qarşısında eyvanı var. Eyvanda kombi aparatı, qaz sağacı quraşdırılıb. Görüntüsü məscidədir. Əziz izləyicilər, gördüyünüz bu mənzilin sənədi müqavilə qiyməti 140 min manatdır. Real alıcıya yerində cüzi endirim olacaq. Kimin əlavə sualı olsa buyurub zəng edə bilər. Sağ olun.